Hə, Pasyolkadakı qazanxanamız hazır. Allah ev yiyəsinə xeyir versin. Motorların girişinə çıxışına ventil qoymuşuq. Обратный klapan, avtomatik hava pejuru, istilik göstərən həm обраткада, həm подачада. Обраткаlarda ventil, slivimiz, belə вызывной, genişlənmə çənimiz 100 litrlik, manometr burada da qoymuşuq, kombidə də var, xəttimiz 50 ilə gəlir. Bu isə 35-lik Novahoddur. Bu da xidmət eləyir boilerimizə. Boilerimizdə də hər şey RTP ilə mükəmməl şəkildə filtri, klapanı, vızıvnoyu. Buradan gəlir genişlənmə çəninə. Dövriyyə nasosumuz, elektrik tokları qoşacaq. Qazda manometr, regulyator. Hər şey ideal formada xamutlanıb. Ha, belə bu formada. Əla. Xeyirli olsun. Sağ ol Aynaz.